Bizim g(x) = x² * ln(x) funksiyamız var. Bu videoda g(x)-in maksimum və minimum qiymətlərini tapmaq istəyirəm. Burada g-ni maksimuma və ya minimuma çevirən x-in qiymətləri varmı? Onları bəzən mütləq maksimum yaxud mütləq minimum qiymətlər adlandırırıq. Əvvəlcə gəlin düşünək görək g üçün burada təyin oblastı nədir? Bilirik ki, ln(x)-dakı x, x 0-dan böyük olmalıdır. Deməli, təyin oblastı 0-dan böyük bütün həqiqi ədədlərdir x 0-dan böyük olmalıdır. 0 burada təyin olunmuyor. Çünki heç bir ədədin qüvvəti 0-a bərabər deyil. Həmçinin mənfi ədədlər də burada təyin olunmayıb. Bu təyin oblastıdır. Təyin oblastına x-ın 0-dan böyük bütün qiymətləri daxildir. İndi isə nisbi maksimum və minimum nöqtələrini tapaq. Sonra isə baxaq görək onlardan hansı maksimum və minimum qiymətlər üçün uyğundur. Böhran nöqtələrinə əsasən nisbi maksimum və minimum nöqtələri tapa bilərik. Q-nin törəməsini alaq rəngi dəyişək. Deməli, gəyəştiririq x bərabərdir hasilin törəmə qaydasından istifadə edəcəyik. x kvadratının törəməsi 2x vur ln x + x kvadratı vur ln x-in törəməsi 1/x. Bunu belə də yaza bilərik. k kvadratı vur 1/x. x-in müsbət olduğunu bilirik. Onda bu bərabər olacaq. Əslində belə bir fikri irəli sürməli deyildi. x kvadratı/x x-ə bərabər olacaq. Belə. Bu g' ştirxdir. İndi isə böhran nöqtələrinə baxaq. Böhran nöqtələri x-in 0-dan böyük olmağı şərtinə ödəməyən, yəni geyiştrığın təyin olunmadığı yaxud 0-a bərabər olduğu nöqtələrdir. Geyiştrıx nə vaxt 0-a bərabər olur? Gəlin geyiştrığı 0-a bərabər edək. 2x * ln x + x = 0. x-i bərabərliyin hər iki tərəfindən çıxsaq, 2x * ln x = -x alırıq. Hər iki tərəfi x-a bölsək, x sıfıra bərabər olmadığı üçün bunu edə bilərik. Təyin oblastı x-in 0-dan böyük olduğu qiymətlərdir. Hər iki tərəfi x-a bölək. ln x bərabərdir -1/2 aldıq. -x-i 2x-a böldük və -1/2 böl aldıq. Bunu x bərabərdir e üstü -1/2 kimi də yaza bilərik. Natural loqarifmanın əsasının e olduğunu bilirik. e üstü -1/2 belə yazsaq, e üstü -1/2 yaxud 1 böl kök altında e kimi də yaza bilərik. Bu törəmənin 0-a bərabər olduğu nöqtədir. Bu g funksiyası üçün bəhran nöqtəsi yaxud bəhran qiymətidir. g'(x)-in 0-a bərabər olduğu nöqtədir. Burada g'(x)-in təyin olunmadığı başqa nöqtə var. Bu nöqtələr təyin oblastında olmalıdır. O hara da təyin olunmayıb. 2x bütün x-lər üçün təyin olunub. ln(x) isə dediyimiz kimi x-in 0-dan böyük olduğu qiymətlər üçün təyin olunub. Artıq x-i təyin oblastı ilə məhdudlaşdırmışıq. Yəni Təyin oblasındakı istənilən qiymətdə törəmə təyin olunmuşdur. Baxaq görək Böhran nöqtəsinin hər iki halı çində baş verir. Daha aydın olması üçün burada bir ədəd oxu çəkək. Bu mənfi 1, bu 0-dır. Bu təxminən 1 böl bu 1-dən bir az aşağı olacaq. Buranı götürə bilərik. 2 buradadır. 1 böl kök altında y-də böhran nöqtəmiz var və bunun üçün buranı təyin edək. 1 böl kök altında y Sadəcə x-in 0-dan böyük qiymətləri üçün təyin edirik. Əvvəlcə 0 və böhran nöqtəsi arasındakı intervala baxaq. Buraya açıq intervalda 0-dan 1 böl kök altında y-yə. Görək burada gəjštrıx müsbətdir, yoxsa mənfi. x 1 böl kök altında y-dən böyükdür. İnterval 1 böl kök altında y-dən sonsuzluğa. Bu sarı intervalda müəyyən bir qiymət götürək. Gəjštrıx 0.1-i götürək. Geçtirik 0.1 sözsüz ki bu intervala daxildir. Bu 2 vur 0.1 o da bərabərdir 0.2 vur ln 0.1 üstəg 0.1-ə bərabər olacaq. Baxaq, bu mənfi qiymət olacaq. Məlumdur ki bu mənfi 1-dən böyük olacaq. e üstü -1 1 böl y-yə bərabərdir. 1 böl 2.7 təxminən 0.3 və ya 0.4 arası olacaq. Buradakı qiymət təxminən 0.3 ya da 0.4 arası olacaq. 0.1 olmağı üçün daha kiçik mənfi ədəd olmalıdır. Bu mənfi 1-dən kiçik olacaq. Əgər bu mənfi 1-dən kiçikdirsə və onu 0.2-yə vursaq, 0.2-dən kiçik mənfi ədəd əldə edəcəyik. Üstəgə 0.1 yenə də mənfi ədəd edəcək. Deməli sarı interval üçün gələştiriq x 0-dan kiçikdir. Kalkulyatordan istifadə etməli olacağıq daha asan hesablaya bilərdik. Geqişdiriq x bu intervalda 0-dan kiçikdir. Mavi intervalda geqişdiriq x necə olacaq? Bu daha asandır. Sadəcə ifadədə yerinə 1 qoyacağıq. Geqişdiriq 1 bərabərdir 2 * ln1 + 1. ln1 0-a bərabərdir. Sadələşdirsək 1-ə bərabər olur. Bu mavi intervaldan 1 nöqtə seçdik və geqişdiriq x 0-dan böyük oldu. Göründüyü kimi, funksiyamız 0 və 1 böl kök altında y intervalında azalır. Sonra isə artır. X-in 1 böl kök altında y-dən böyük olduğu bütün qiymətlərdə funksiya artır. Funksiya artacaq, daha sonra isə azalacaq. Onda x-in 1 böl kök altında y qiymətində mütləq minimumumuz yaxud minimumumuz olur. Yazaq, x-in 1 böl kök altında y qiymətində minimum nöqtəmiz olur. Ancaq maksimum nöqtəmiz yoxdur. Bir böl kök altında y qiymətində nə baş verəcəyinə baxdıq. Bilirik ki, funksiyamız sonsuza qədər artır. İndi isə buraya nəzər salaq. X kvadratı sonsuzluğa doğru sərhədsizdir. ln x isə x kvadratından daha yavaş artacaq. Ancaq o hələ də sonsuzluğa doğru sərhədsizdir. Burada mütləq maksimum qiymət yaxud maksimum qiymət yoxdur. Maksimum nöqtə yoxdur. İndi isə qrafik üzərində baxaq buraya qədər qrafikləşdirmədən sadəcə analitik həll etdik. Bu qrafik bizdə əvvəldən var idi. Kopyalayaq və buraya yapışdıraq. Bu funksiyamızın qrafikidir. Gördüyümüz kimi bu 1 böl kök altında e olduqda nöqtə buradadır. Baxanda tam dəqiq görünmür. x = 1 böl kök altında e. Bunun həqiqətən minimum nöqtə olduğunu görə bilərik. Ancaq maksimum nöqtə yoxdur. Ancaq buradakı istənilən böyük qiyməti funksiya ala bilər.